mən bu şəhəri doğrudan da sevirəm. Bakılı oğlanların simvolu Bakılı olmayan Bəhram. Çoxları elə bilir ki, mənim əsli Bakılıdır, amma mən Bakılı deyiləm. 89-cu ildə mən depressiya düşdüm. Bütövlüyə aparan illər. Əfsuslar olsun ki, bizdə KVN-də bir il, iki il kimi gedirdi. O cavanlıq illərində biz istirahat eləməkdən, bizi atdılar Moskvaya ki, mübarizəni aparan. Onun əlləri hələ də çiynindədir. Əlini öz çiynimdə hiss edirəm. Və o mənə qoruyur və mən bilirəm ki, hansı səhv yolları gedəndə saxlayır o səhvlərdən həyatda. Bu dəfəki tanımadığınız tanışlarda əsrin yumor çempionu, tanınmışlardan Bəhram Bağırzadəni tam tanıyacaqsınız.